Ölkəmizdə sağlamlıq problemi olan vətəndaşlara qayğı hər zaman diqqət mərkəzindədir. Hemofiliyalı xəstələr üçün yaradılacaq elektron kartlar da məhz bu istiqamətdə atılan mühüm addımlardandır. Və ən əsası, bu kart vasitəsilə nəinki ölkəmizdə, onun hüdudlarından kənarda da bu xəstələr tibbi xidmət ala biləcəklər. 2019-cu ildən etibarən bütün hemofiliyalı xəstələr üçün beynəlxalq elektron kartlar yaradılacaq. Bu kartlar hemofiliyalı xəstələrin tibbi yardım almaq imkanlarını daha da genişləndirəcək. Hemofiliyalı xəstələrin Respublika Assosiasiyasının sədri Gülnarə Hüseynovanın sözlərinə görə, bu kartlarda xəstələr haqqında bütün məlumatlar toplanacaq. Məlumatların daima yenilənməsi tibbi xidmətin keyfiyyətinin artmasına da kömək eləyəcək. Hemofiliyalı vətəndaş elektron kartla Azərbaycan ərazisində hər hansı bir tibbi müəssisəyə yaxınlaşsa, əgər həmin elektron kartlar həmin mütəxəssisin internet bazasında varsa, mütəxəssis ona dərman preparatı təyin eləyir və həmin dərman preparatları da xüsusi ayrılmış apteklərdən alına bilər. Elektron kartın digər bir üstünlüyü isə beynəlxalq səviyyəli olmasıdır. Hemofiliyalı xəstələr ümumi qeydiyyat sisteminə daxil olduqdan sonra bu kart vasitəsilə ölkə xaricində də tibbi xidmət ala bilərlər. Hazırda 50-dən çox ölkənin 200-dən artıq tibb müəssisəsi bu reyestrə cəlb edilib. Əgər həmin kartı olan xəstə, hemofiliyalı insan digər ölkəyə ya turizm məqsədi ilə, ya iş məqsədi ilə həmin ölkəyə gəlibsə, o kart vasitəsilə həmin hemofiliya mərkəzindən tibbi xidmət ala bilər. Qeyd eləyək ki, hazırda Azərbaycanda 1500-ə yaxın hemofiliyalı xəstə var. Onların 350 nəfəri 18 yaşına qədər olan uşaqlar.